Hirkan Milli Parkının yaranması günü ilə əlaqədar fevralın 9-unda açıq qapı günü keçirilib, ziyarətçilər əraziyə giriş haqqından azad olunub. Lənkəran, Astara və Lerik rayonlarının ərazisini əhatə edən Hirkan Milli Parkı endemik və 3-cü dövrə mənsub olan qədim mənşəli bitki örtüyünə malikdir. Milli Parka səfər edən zaman ziyarətçilər turist marşrutları boyunca Hirkan tipli meşələrin zəngin biomüxtəlifliyi ilə tanış olub, Xanbulan gölünə açılan unikal mənzərəni seyr edə biliblər. Qeyd edək ki, Hirkan Milli Parkı ətraf mühitin mühafizəsi, nəsli kəsilmə olan nadir flora və fauna növlərinin qorunub saxlanılması, ekoturizmin inkişaf etdirilməsi məqsədi ilə Azərbaycan Respublikası Prezidentinin 2004-cü il 9 fevral tarixli sərəncamı ilə yaradılıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyi yanında bioloji müxtəlifliyin qorunması xidmətinin əməkdaşı Arzu Səmədova deyir ki, açıq qapı gününün keçirilməsində əsas məqsəd milli parkları təbliğ etmək, tanıtmaqdır. Əlamətdar günlərdə, ekoloji təqvimdə, təqvim günlərində, məsəl üçün bioloji müxtəlifliyi günündə, ümumdünya vəhşi təbiəti mühafizə günündə bu kimi günlərdə mütləq milli parklara açıq qapı günü təşkil edirik. Hirkan Milli Parkı və Abşeron Milli Parkı öz unikal təbiəti ilə diqqət cəlb edir. Ümumiyyətlə, hər bir milli parkın yaradılmasında bir məqsəd olur, bir qaya olur. Hirkan Milli Parkında milli parkın yaradılmasında məqsəd demək, burada unikal ekosistemin, fauna və flora növlərinin mühafizəsi, xüsusilə də qırmızı kitaba düşmüş nadir və nəsli kəsilməkdə olan növlərin mühafizəsi, onların qorunması, həmçinin ekoloji turizmin inkişafı, burada maarifləndirmə tədbirlərinin həyata keçirilməsi əsas yəni məqsədlərdən biridir. Eyni dediklərim həmçinin Abşeron Milli Parkı üçün keçərlidir. Qurumun əməkdaşı bildirib ki, milli parklar, qoruqlar, yasaqlıqlar xüsusi mühafizə olunan təbiət əraziləri adlanır. Onların yaradılmasının əsas məqsəd bioloji müxtəlifliyin, unikal landşaftların, təbiətin ayrı-ayrı komponentlərinin qorunmasından ibarətdir. Milli parklarda və qoruqlar xüsusi rejim altında qorunduğuna görə orada təbii ki, o rejimə belə deyim, nəzarət edən xüsusi işçilər var. Hər bir milli parkın və yaxud da qoruğun özündə dolaylar, meşəbəyliləri və yaxud da kvartalları bölünüb və hər bir kvartal, meşəbəyliyi və belə deyim, dolayların özünün təhkim olunduğu işçiləri var. Mühafizə yegirləri, sahə müfəttişləri məhz həmən ərazilərin mühafizə rejiminə nəzarət edir. O ki, qaldı milli parklarda baş verən yağın halları zamanı görülən tədbirlərə, Nazirliyin əməkdaşı qeyd edib ki, bu prosesə daha çox yay aylarında rast gəlinir. Hər bir qoruq və milli parkda yanğından mühafizə tədbirləri həyata keçirilir, əməkdaşlar öncədən təlimatlandırılır. Həmçinin digər adiyyəti qurumların əməkdaşları ilə də təlimlər həyata keçirilir.